Salam əziz ədəbiyyat TV izləyiciləri. Bizim bugünkü verilişimiz Cəlaləddin Muhtatoğlu'nun yaradıcılığına həsr olunur. Biz bugün onun bir neçə şeirini nəzərdən keçirəcəyik. Qeyd etmək lazım ki, Cəlaləddin Muhtatoğlu yaradıcılığı təkcə Azərbaycanda yox, təkcə Türk dünyasında yox, bütün Avropada tanınır, sevilir və tanınacaq, seviləcəkdir. Gedirəm dağlara salam verməyə, boğazım qurudu, dilim qurudu. Gedim bir dəfəli qalım ölməyə, bu yol halallığın, haqqın yoludur. Orada daş kitabdır, uşaq çağlarım, nə çağ yerindədir, nə çağlar məni. Hər sətir bir nəfəs, bir ürək varım, yel döyür küləyi, varaqlar məni. Daşını qovurdum, danışmaq çətin, könlünü sovurdum, alışmaq çətin, dağlar məndən küsüb, barışmaq çətin, çəkir imtahana, şaxta, qar məni. Mən qərib deyiləm, nə xanə qərib, xanəyə bir dəli divanə gəlib, bürünüb kəfənə dumana gəlib, hər yalı yamacı qucaqlar məni. Memarı rüzgardır, qalasını tikib, torpağın becərib, tarlasını əkib, dərd gəlir qəfildən, üzə bal çəkib, mən ona ağladım, o ağlar məni. Danışan dil idim, aralıyam mən, alışan tel idim, yaralıyam mən, sorma hardan gəlib, haralıyam mən, axtarır yaxınlar, uzaqlar məni. Ruhum da tələsir məkan yerinə, uçuram sancılım tikan yerimə, kədərim bir büküm əkim dərinə, göyərim görsünlər bəxtiyar məni. Eşq bir bəla ki, baldan şirindir, dərd cana mübtəla, candan şirindir, çırağım eşq ilə yanır min ildir, şamı qəribanım etdi xar məni. Mehim əsdi tumar, halalım imiş, şehim düşdü yanar, hilalım imiş, meyim məsti xumar, silahım imiş, neyim də hönkürür, ahu zar məni. Kol dibində qəribsiyən, üşüyən, boynu bükük bənövşəmdir, bənövşəm, zalım fələk aman vermir görüşəm, hər yaz çiçəkləyir ilk bahar məni. Qar yağır dağlara, qarı yarımdır, qarıyan yarımdır, xarı yarımdır, qarın qar gülüşü, barı yarımdır, yar yarı dondurur, ruzigar məni. Qar yağır dağlara, piltə-piltədir, hərəsi bir naxış, bir şəkildədir, hikməti nə əkil, nə bəkildədir, tuturam, saxlamır yadigar məni. Mən aşiq danışan dilimə həsrət, dilim dildən düşür, dil dilə həsrət, gedir mənimlə bir min ilə həsrət, nə pozanı pozur, nə yazar məni. Əziz tamaşaçılar, istedadlı sənətkar Cəlaləddin Muhtatoğlu'nun ixtisarla bir əsəri nəzər yetirdik. Bizim bu səsləndirmələrimiz davam edəcək və görkəmli şairin poeziyası Bakıdan İstanbula, İstanbuldan Romaya, Berlinə, Parisə, eyni zamanda ABŞ-yə qədər yayımlanan məşhur bir poeziya olacaqdır. Biz görkəmli şairə yaradıcılıq uğurlar arzu edirik.